Biz indi yer altından kitablar kitap evindeyik. Bugün bildiğimizden onlar da endirimli kitap satışı günüdür. Gəlin indi içeri keçək ve görək hansı kitablar satışdadır. Çox sadə dizayna malik olan yer altından kitablar satış evi gəncləri özünə cəlb edir. Məhz belə. Yer altından kitablara gələnlərin hamısı gənclər idi və dərhal endirimli kitab kampaniyasından yararlanmağa tələsirdilər. Bilmək olar, hardan xəbər tutdunuz? İnternetdən. Etibar dostum idim. Dostumdu mənim. O paylaşmışdı. Həmin gün paylaşdığı dəqiqədə xəbərim oldu. Gəldim, seçdim kitabları, gəldim almağa. Bilmək olar, indi hansı kitabları aldınız? Voltaire'in kitabını aldım, sonra Erasm aldım. Doyle aldım, Arthur Conan Doyle, Agatha Christie'ni aldım. Ama Voltaire'in bir kitabı fanatizm kurtarmıştı, onu alamadım. Mesela onu istedim. Maraqlı da hansı kitablar aldınız? Bunun filmine bakmıştım, Pi'nin hayatı. Maraqlı geldi. Facebook'ta dostlarım paylaşmıştı ki, kitabı kinondan daha maraqlıdır. Ona göre kitabını götürdüm. Dünyanın Dünyası Stephen'in de Seymour Baycan'ın yazılarından eşitmiştim. Geçen keserdi. Bir de günah geçsin aktarım, hele ki gözüme değmir. Bilmiyorum, onlar ne kadar kömək elədi size bu kitap tedbiri? Bir xeyli elədi, yani büdcəmə bir xeyli xeyir verdi. Yani hardasa bu kadar kitaba, burada neçə kitab var, 9 kitabı hardasa verəcəkdimsə 35-40 manat, indi verirəm 25-27 manat belə. Təəssüratlarınızı bölüşərdiniz. Təəssürat budur ki, biz artıq neçəniz dəfədir endirimli kitab kampaniyasını davam elətdiririk. Hesab edirik ki, oxuculara ucuz kitab vermək lazımdır. Yani o satış faizini ortadan sarmasın birbaşa. Yani nəşriyyat oxucu münasibətlərini qurmaq istəyirik. Oxucular da məmnundur, gördüyünüz kimi gələnlər də var. Mənə gəlir ki, bu aksiyaları, bu ənənəni davam elətdirmək lazımdır. Çünki kitab ucuz olmasa, oxucular da onu almalı. Alaturan yayınları seriyasından çıxan, son dönəmdə çıxan dönər bütün kitabları demək olar ki, getirmişik. Stefan Sveq'in Dünənin Dünyası, yeni nəşri, Agatha Christie'nin kitablarıdır. Ondan sonra Ali Əmir'in Günah Keçisi, Voltaire'in Candide, Fanatizm kitabları ve bir çox kitablar.